Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Mən Nailə Sadıqov fərməninizə salamlayıram. Bu videoda sizlərlə Azərbaycan dilisə təhsil müns tərəfindən rəsmə açıqlanan bir məlumatı bölüşmək istəyirəm. Belə ki Yəqin ki, toxlarınızın da artıq məlumatı var. Təhsil müəssisə təhsil verənlərin sertifikatlaşdırılması prosesinin test imtahanının mərhələsinin vaxtını rəsmi formada açıqladı. Belə ki, bu il, 2023-cü ildə iyun ayının 20-sindən 23-ünə qədər ibtidai sinif müəllimləri ilkin olaraq sertifikasiya prosesinə cəlb olunmuş olacaqlar. Növbəti proses, daha doğrusu növbəti fən Azərbaycan dili və ədəbiyyat müəllimləri üçün olacaq ki, bu da 24 iyunla təsadüf etmiş olacaq. Bundan sonra miqim imtahan olacaq iyul ayında və sonra digər fənlər üzrə də sertifikatlaşma prosesi davam etmiş olacaq. Sertifikatlaşdırma prosesinə təxminən 1 aydan 1 neçə gün çox müddət qalıb. Bu günlər ərzində daha effektiv formada imtahana hazırlaşıb imtahanda çox mükəmməl nəticələr əldə edə bilərsiniz. Biz də rəqəmsal təhsil mərkəzi olaraq komandamızla birlikdə yenidən sizlərə daha yaxına dəstəy olmağa çalışacağıq imtahan öncəsi. İcna bədə hər biriniz portal.edu.az saytından qeydiyyatdan keçməlisiz. Yəni burada zətn hər şey izah olunur. Yəni sertifikasiya prosesinin test imtahan mərhələsi ilə bağlı qeydiyyatdan keçmək mütləqdir mələlər üçün. Hazırda videonu dinlədiyiniz kanal Nail Sadıqov YouTube kanalıdır dostlar. Bu kanala abunə olaraq növbəti vaxtlarda Sizin üçün dəstəklə videolarımız gələcək. Həmin videolardan anındac xəbərdar ola biləcəksiniz. Deməli, burada xüsusilə canlı bölməsində olacaq. Burada bir-birinə maraqlı model sınaqlar olacaq. Hansı ki, qəbul imtahanında nə tipil suallar düşəcəksə, hamısı detallı formada bir-bir sizlərə göstərilmiş olacaq. Bundan başqa Instagram işlədən bizim müəllimlərimiz nail.sadiqov Instagram adresini izləyərək Instagramda maraqlı postlarımız olur. Bunlarla tanış ola bilərlər. Dərs qaydaları var, sonra düşə biləcək suallar var və sayr aşağı hissədə bir-birindən maraqlı sual tipləri göstərilmişdir. Canlı dərsləri görmək üçün Telegram kanalımıza da qoşulmağı unutmursunuz. Ümumiyyətlə bütün linklər hamısı bu videonun aşağı hissəsində açıqlama bölməsində qeyd olunacaq. Linklərə toxunaraq dərslərimizə keçid edə bilərsiniz. Daha doğrusu müvafiq sosial şəbəkələrimizə. Bundan başqa olaraq İmtahanların vaxtına 1 ay müddət qalsa da, siz bizimlə daha effektiv formada imtahanlara hazırlaşa bilərsiniz. Ola bilsin özünüz müstəqil formada hazırlaşırsınız. Bizdə hazır paketlər də var, dostlar. Rəqəmsal hazırlıq platformamız var. Təbii ki, daxili qrupda olan müəllimlər bundan istifadə etmiş olurlar. Yəni daha effektiv formada imtahanlara sistemli şəkildə hazırlaşmaq mümkündür bunun vasitəsilə. Deməli, Burda aprel 2023 hazırlığıdır, yəni sonuncu sürət qrupumuzun platformasıdır. Bu 1-ci ay materiallarıdır, bundan başqa olaraq 2-ci ay üzrə də digər materiallar hamısı burada yerləşdirilib. Bütün linklər burdadır. Yəni bütün nə dərsləri varsa, təhsil üstün proqramı üzrə ardıcıl və sistemli formada yerləşdirilibdir. Və bizim hazırlığın ən əsas özəlliyi ondan ibarətdir ki, Miq hazırlığı ilə qarışdırılmır. Yəni Miq dərsləri bizdə ayrıdır, sertifikasiya tamamilə ayrıdır və sertifikasiya səviyyəsində yalnız suallar izah olunmuş olur. Burda nə keçiriksə, yəni sertifikasiyada da sizə onlar düşmüş olacaq mədlər. Bildiyimiz kimi sertifikasiya kitabımız da var bu kitab fəsləsi ilə imtahanlara çox effekt, ə, effektiv formada hazırlaşa bilərsiniz. Kitab düzdür artıq satışı dayandırılıb, yəni bütünlükdə kitabların hamısı satılıbdır və bir neçəмян kitab, ə, yəni müxtəlif tirajlar üzə çıxmış oldu və hamısı satılıb qurtarmış oldu. İndi kitabın ola bilsin PDF versiyası ə, yaxın müddətdə o da satışa çıxarılə bilər və yaxud da pulsuz formada verilə bilər. İndi bu barədə yaxın müddətdə məlumatlar paylaşılmış olacaq sizlərlə və kitabdakı sualların dənə-dənə izahı hamısı bizim platform üzərində yerləşdirilibdir. Bundan başqa bizim əyani imtahanlarımız da var. Bakı şəhərində hər həftə sonu, şənbə və bazar günləri əyani imtahanlar keçirilir. Bundan başqa, məsələn, bu həftə sonu Gəncə şəhərində böyük bir imtahan təşkil olunur. Gəncə və ona yaxın olan regionların məələbləri əyani formada imtahan verə biləcəklər. İmtahanın özəlliyi odur ki, imtahanlar kompüter arxasında olur. Yəni real formada özünüz imtahanı belə deyək ki, salonunda hiss edə biləcəksiniz. İmtahanlar barədə də ətraflı məlumat üçün bizim əlaqə nömrəmiz var: 055 239 20 41. Ümumiyyətlə hazırlıqlar və yaxud da hər hansı bir ə, xidmətimizdən yararlanmaq üçün bu nömrəyə əlaqə saxlaya bilərsiniz. Burada nömrəni qeyd edirəm: 055 239 20 41. Yaxın müddətdə pulsuz Formada sınaqlarımız da start götürəcək. Təbii ki, pulsuz sınaqların sayı da çox olacaq, yəni hər kəsə dəstək olmağa çalışacağıq, amma kimsə daha yüksək nəticə əldə etmək istəyirsə, təbii ki, ödənişli sınaqlardan da istifadə edə bilər. Seçim sizə buraxılır. Yaxın müddətdə, yəni kanalımızda bunlar barədə detallı məlumatlar paylaşılacaq, müəllimlər. Belə, yalnız rəsmi məlumatlara inanmağı hər birinizə tövsiyə edirəm, yəni kənar mənbələrə inanmayın ki, sualların səviyyəsi çətin olacaq falan. Xeyr, belə bir şey olmayacaq, suallar kifayət qədər rahat olacaq. Keçən sertifikasiya imtahanında bizimlə hazırlanan yüzlərlə müəllim 51 və 51-in üzərində bal toplamış oldu. Maksimum nəticə toplayan müəllimlərimizin sayı 11 müəllim idi. Yəni 11 müəllim 60 ballıq toplamışdır. Təbii ki, bu hazırlığın effektivliyindən və bundan əlavə olaraq sualların çətin olmamasından xəbər vermiş olur. Suallar çətin olmur. Yəni çətin olsa o qədər müəllim təbii ki, yüksək nəticə toplaya bilməzdi. O demək deyil ki, suallar çox sadə idi. Xeyr, təbii ki, suallar normal suallar idi. Kəsilən müəllimlərimizdə olmuşdu keçən imtahanı bunun səbəbi nə idi? Kompüter bacarıqlarının zəif olması idi. Bütün müəllimlərə tövsiyə olunur ki, mütləq sürətlə kompüterdən istifadəni öyrənəsiniz. Yəni çox savadlı olmaq indiki dövrdə hər şey demək deyil. Savadlı olmaqla paralel formada sizin IT bacarıqlarınız, yəni texniki bilikləriniz də kifayət qədər yaxşı olmalıdır ki, kompüterdən istifadə zamanı çətinlik çəkməyəsiniz. Müəllimlər zamanın az olmasından da bəzən şikayətlənmiş olurlar. Bunun səbəbi nədir? Sualların cavabını tapırlar. Orda aparıb, məsələn, A variantını yazana kimi bəlkə müəllimin 15-20 saniyəsi gedir. Yəni mausdan düzgün istifadə edə bilmir. Bunu ona görə qeyd edirəm ki, çox önəmli məqamlardır. Yəni buna da diqqət yetirmək lazımdır. Çox savadlı ola bilərik, bəlkə də biz 60 bal gücündə biliyə sahibik, amma bildiklərimizi kompüter üzərində tətbiq edə bilmiriksə, bizim balımız təbii ki, daha aşağı olmuş olacaq. Keçən imtahanda da biz bir çox müəllimlərdə buna şahidi olmuşduq. Dəyərli müəllimlər, dönə-dönə bu məsələyə vurulmaqda məqsədim odur ki, yəni hər biriniz ola bilsin uca bir dağ kəndində yaşaya bilərsiz, fərq yoxdur, harda yaşayırsınız, yaşayın. Hər biriniz mütləq sürətlə kompüter bacarıqlarınızı inkişaf etdirməlisiniz imtahan qabağında. Biz də bazardığımız qədər, yenə də qeyd edirəm, komanda olaraq sizlərə dəstək olmağa çalışacağıq. İnşallah yaxın günlərdə daha çox sayda videolarla qarşınızda olacaq. Oldu müəllimlər, təşəkkür edirəm hər birinizə. İnşallah birsonrakı videomuzla görüşərik və ümid edirəm ki, Bu sertifikat imtahanı hər biriniz üçün oğru imtahan olmuş olacaq.